İlham Əliyevin yeni sərəncamı ilə bütün növ pensiyalar indeksləşdirilərək 11.2% artırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, atılan addımlar növbəti qərardır. Sərəncamla 2024-cü il yanvarın 1-nə də təyin edilmiş bütün növ pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2023-cü il üzrə orta aylıq nominal əmək haqqının illik orta aylım tempinə uyğun olaraq 11.2% indeksləşdirilməklə bu ilin 1 yanvar tarixindən artırılır.